1990-cı il 20 yanvar faciəsi gənc və gələcək nəsillər üçün düzgün və olduğu formada çatdırılmalıdır. Qan yaddaşımıza əbədi həkk olunan 20 yanvar faciəsi Azərbaycanın sonrakı vəziyyətinə əhəmiyyətli təsir olan bir dönüş anıdır. 1990-cı il 20 yanvar faciəsi Azərbaycan xalqına qarşı törədilmiş bir cinayətdir. Azərbaycanın paytaxtı olan Bakıda gecə yarı fövqəladə vəziyyət tətbiq edilmiş və əhaliyə xəbərdar edilməmişdir. 82 nəfər amansızcasına qətlə yetirilmiş, 20 nəfər ölümcül vəziyyətdə yaralanmışlar. Fövqəladə vəziyyət elan olunduqdan sonra daha 21 nəfəri Bakıda qətlə yetirmişdilər. Fövqəladə vəziyyət elan olunmadığı rayonlarda yanvarın 25-də Neftçalada, yanvarın 26-sında Lənkəranda daha 8 nəfəri qətlə yetirilmişdilər. Ümumilikdə 131 nəfər qətlə yetirilmiş, 744 nəfər yaralanmış, 841 nəfər isə amansızcasına həbs olunmuşdur. 20-dən çox ev və mənzil yararsız vəziyyətə düşmüşdür. 80 avtomaşın və bir neçə təcili yardım maşınları, həmçinin bir neçə dövlət və şəxsi əmlakları yandırıb yararsız vəziyyətə salıblar. 20 yanvar faciəsi dinc əhaliyə törədilmiş bir cinayət, dinc əhaliyə qarşı tutulmuş bir divandır. Bizim qanlı tariximizdir 20 yanvar. Biz bunu unutmamalıyıq. 27 sentyabr 2020-ci ildən başlayan müharibə isə Azərbaycan xalqının birliyi, Azərbaycan xalqının möhkəmliyi nəticəsində biz 30 ildir itirdiyimiz dəyərləri geri qaytardıq. Qamətimizi düzəltdik, bugünkü gündə digər ölkələrin arasında başımız dişdir. Allah bütün cəmi şəhidlərimizi rəhmət eləsin, amin. Qazilərimizə şəfa versin. Amin. Amin. Bu gün arzumuzun azadlıq günü, bu gün azadlığın zirvə günüdür. Ulu babaların səhdiyi dəni, döyərdən millətin zərbə günüdür. Bu gün minillərlə gələn yolların sabaha atılan hür qapısıdır. Haqqını tələb edən mərd oğulların şərəflə keçdiyi nur qapısıdır. Bu gün yeryüzündə ən qədim xalqın özünə yenidən dönüm anıdır. Vətəni canından çox sevənlərin vətən qarşısında imtihanıdır. Bu gün hüzün günü, qəm günü deyil, fəxarət günüdür, qürur günüdür. Xalqın dəyərlərin bilənlərin şərafət günüdür, möhür günüdür. Bu gün öz xalqı ilə, bu gün öz qanı ilə yazdı bu millət. Bu gün öz qanı ilə yazdı bu millət ən yeni tarixin sənnaməsini ucaldı müqəddəs şəhidləri ilə, çatdırdı dünyaya haqqın səsini. Bu gün azadlığın, müstəqilliyin, bu gün azadlığın, müstəqilliyin qan ilə yazılmış təməl günüdür. Ölümün üzünə dik baxa-baxa özgür yaşamağın bədəl günüdür. Bu gün ürəklərdən qorxunun xofun, bu gün ürəklərdən qorxunun xofun ölümün əli ilə çıxan günüdür. Millətin dibləri, əcdahaları birliyin gücü ilə yıxan günüdür. Allahdan cəmi şəhidlərimizə rəhmət, valideynlərinə səbr diləyirəm. Allah bütün qazilərimizə şəhidlərimizə rəhmət.